Allah beni kahretsin. Bu videomu belki bir söz vermişti çekilir mi? Salam canlar, bugünlerim. Size söz vermiştim ki farklı yemekler tadacağım. Farklı yemek değil de farklı çerezler tadacağım. Hatta ilk çıkan şeyler de var ki ben onlardan hiç tatmamışım. Onu da size yoklayacağım ve bunlara ne kadar pul vermişim mecburen hafızın akra köyü yiyeceğim. Özlemle yiyeceğim. İlk önce neden başlayalım bilmiyorum. Neden başlayalım? Zehirlenmeyeceğimiz şeyler. Zehirlenmeyeceğimiz şeylerden misal üçün her şeyi almışam ama ne olacağını bilmiyorum. Böyle maraqlı bir funduğu oxşayan belə bir peynirimiz var. Sukoy peynir deyirlər buna, quru peynir. Funduğu oxşayır. Heç vaxt dadmamışam. Bunu açdıq. Görək bu nə dadır? İlk dəfədir mən də dadacağım. Quru peynirdir bu. Saçaqlı peynirin quru forması. Bu şahar etmeyeceğim. Sosyal peynirimiz fark edelim. Çatını eşitirseniz. Öbür şey saçak peynir haftalardan kalıp kalacakta kuruyup onu yiyirdi. Mənasız yani. Al sen de bak. Neden? Evet. Kesilmiş saçak peynir. Bir yakınlaştığımı göstereyim. Sen yakınlaştığımı göstereyim. Birden oradan yersen. Bunu koyacağım kanı. Bakın. Bu. Ha, bunu koyduk ya. Tamam. Bu taraftan başlayalım. Buradan, burada süt, öyle bu peynirde başlamışken bundan başlayalım. Süt çubuğu var idi. Leo da bizim bugünlerim tadım testimizde olacak. Çünkü Leo her şeyi iyidir ve yiyir. Arada ona da vereceğim. Süt çubuğu var idi belem. İndi süt çubuğu. Kesip bakalım görürüm, ben de yememişim. Ne tadı? Böyle de, yani, çok maraqlıdır benim için. Çünkü... Ümumiyyətlə südlü və peynirli şeyləri mən sevirəm. Süt çubuğunu belə açdıq dadına. Baxın. Süt deyil axı bu. Bu da saçaq peynirdir. Sən süt. Bu da saçaq peynirdir. Alladıblar bunu bizə verəndə. Saçaq peynirdir. Amma qəşəkdir, ver baxın biraz da dadına. Qaydar geri. Peynir kültürü var üstünde. Bilirəm da, saça peynir alın. Nəhə. Sən bax gör, bu nədədir. Get. Hə. Sonra kesib, peki içki. İçkilərdən içək. Bu frutti ekstra. Nə meyvəli? Orman meyvəli. Adi sudur. Bunun axırını sevər, maskada içmişim belə bir şeylər. Qaşan giyi bak. Bu da yenilebilecek bir şey. Dadlı da. Şey, göstereyim alarsın. Endirimden almıştım özü. Yoksa endirimde olmasaydı olmazdım. Götür. İç. Burada çok farklı bir tane çipsim var. Ama çipsi belki yemeyeyim. O öyle bir birden pis olar. Ağzım dadı kaçar. Burada bilirsiniz ne var? Öküzün neydiyse okudum tapa bilmedim. Ama öküz ətidir. Öküzün harası olduğunu bilmirəm. İnşallah pis yeri değil. Bunu koyuram, biraz da yiyeceğim. Biraz da, belki bunu verir Jale Hanım geçsin, hazırlasın. Bu afsiyankadır. Bunu da ucuz almıştım. Bu səhər tezden yemek üçündür. Ne deyirlər buna? Azərbaycanlı. Yulaf. Yulaf neyse. Her növ var, mən çələhisini almışam. Bunu indi verirəm, hazırlanmağa geçsin. Üstü suya tök, yok südə tökürüz. Südə tök gətirməyəm ki, mən südü xoşlayıram. Geç südə tök, gətir bunu. Bir de böyle bir şeyimiz var, bunu da göstereyim. Kesin hazırlansın, gelsin. Rotundu. Ama rotun değil, kartop püresidir. Üstüne su dökürsen kartop püresi alınır. Bunu da göndererek yoklanmağa isti su dökürsen. Geçsin, göre ne alınacak. Devam edelim yemeğe. Demeli. Burada böyle farklı da hleb var ki, bu çörektir necə? Diyetik bölmesinden almışam. Yani diyet bölmesinden almışam. Tomatlıdır. Yani tomatı mən sevmirəm adətən. İçinde çoktur. Tomatını böyle çörekti. Qurudulmuş çörekti. Yani suxarı kimi. Mmm, çok qəhərli. Ağlayım. Çok ləzzətlidir. Öncə elə baha almamışdım bunu. 1 manat 15 qəpiyə falan idi. Ama
Hı? Bu kadar gözlemledim. Sanki su fayetli. Tamatlı su fayetli. Diyette olanlar bunu yani alıp yesinler. Bunu akra kimi yiyeyim. Diğer akşamdan yemeği yememişim. Al ya. Keçen nöbeti bir şey ya. Bunlar bura koymuşum gördüğünüz gibi. Bu demeli çipsidir. Ama çipsi neliydi? Bu bilmirəm haramın çipsidisidir. Ama içinde nane var. Naneliydi. Yer fındığıdır. Bir de ki peynirdir səhv etmirəmsə. Ama ne adını bilmirəm. Bu firmadır. Firmanın adını belə bilmirəm. Burayı hesabdır. Bir de deyəsən bu çipsi kartofdan yox, düyüdən hazırlanır. Tam əmin deyiləm buna. Ama yine dadına bakacağız. Böyle bir şey değil. Ay Allah, ben bunu yemeyi istemiyorum. Peki Jale. Jale! Bak ne güzel dadır çipsi. Jale. Yandan yandan gel çipsin tadına bak. Gör hoşun gelir. Yedim yakıştı. Ne dadır? Ben yemem şunu. Aslında pis de değil ama yaxşı da değil. Ben bunu daha pis gözlüyorum. Ha. Sen bak gör. Leo yere koysa demeyi beğenmiyor. Yiyeyim de bir ikisine. Daha da çatmadı mesela. Ama nane yoktu. Nane tadı yoktu. Bunda bir sinet yulaf var. Yulafın tadı gelir. Görünür ki hakikaten düğünlendi. Yulafın tadı gelir. Garibə peynir tadı gelir. Üstündeki karalar ne diyeyim ben de bilmedim. Ha? Bir günə baxsa çox var olsam hər gün alıb yiyə bilərəm. Dilim damağım qurudu. Keçək sulara. Kola enerji təzə çıxıbdı. Heç yoxlamamışam. Enerji içkilərini sevirəm. Adi enerji içkilərini. Red Bull kimi. Amma kolanı sevirəm. İkisi bir yerdə necə olacaq bilmirəm. Haydi baxın. Nə kola dadmır, nə enerji dadmır. Sanki o jelibomlu jelibomlar olur ya. Ne deyirlər kollalı. Sanki kollalı jelibom almışıq. Jelibom həftələrdən qıraqda qalıb onu da digər yani mənası. Buna 2 manat pul vermişəm. Hey, getdi. Bəyənmədim. Belə ağzında dadı qaldı. Qazı qaçmış kola dadı. Neysə belə bir şey. Bunu əminəm ki sizdən maraqlıdır, amma bunu istəyirəm ki bir iki şey yiyim. Sonra onsuz ağzımdan kolam istədi gəlir. Yox, başqa şey yiyim. Sonra ona keçərik. Bu fritelladan yoğurtlu şey çıxarıblar. Yoğurtlusunu çıxardıblar. Nə dadını bilmirəm. A, iki rəngi var. Gəlin göstərim sizə. Rozlu bir də bir. Dadına baxaq, əsas dadı. Hə. Bu həm çələk, həm moruq, həm yoğurtludur. Amma qəşəkdir. Çox qəşəkdir. Amma mənim ağzıma daha çox çələyin dadı gəlir. Moruğun dadı gəlmir. Hı, qoyaq qırağa, bunu da yiyərəm. Digər yeməklərim də var. Məncə çox yeməyim mən. Birdən onlar yaxşı olur. Ondan sonra yiyərəm. Belə diyet bölməsindən həm quru olub, həm quru olmayan nə deyim, qurudulmuş meyvə deyirlər buna, amma qurudulmuyub da, yəni yaş da eyni zamanda da. Görək nə dadır. Məncə jelibon kimi bir şeydir. Belə bir şeydir. Görürsünüz. Belə yaxına gəlsin. Yəni diyetik olduğuna görə şəkərsiz falandır.
Tadı yoktur. Ve bir çağız yiyorsun. Bunu beğenmedim. Deməli, bacım roltonu hazırladı. Daha doğrusu roltonun püresini hazırladı. 200 ml suyu tökürsünüz ama karıştıra-karıştıra. Belə ki, pişsin bu. İçini sizə göstereyim. Püre. Hə, bildiyimiz püre. Çox da qəşəng iyi gəlir. Bu boyda qaşığa nə ehtiyac var idi başa düşmüyorum. İçində deyəsən... Suharik də var. Özüm aldadılmış hesab edirəm. Bu boyda bir kartoşkanın püresidir. Maksimum iki kartoşkanın püresidir. Və mən buna nə qədər buluyorum. Afım yox. Amma elə adi kartoşka püresi alır. Bundan elə çox şey gözlənmirdim. Niyə? Aslında roltonun məhsulları, böyle göstereyim. Roltonun məhsulları çox ləzzətli olur. Yəni, mən adətən adi suplarını, roltonları yiyirəm. Sadəcə olaraq, yəni, adi bir şeydir. Kartof püresi içində göy var, xırda-xırda və suharikləri var. Amma çoxdur, bayağı çoxdur. İçinə 290 ml su tökün yazılıb. Amma siz, al, əlim yandı, 200 ml töksəz yetərdir. Deyəsən, hələ tam pişməyib. Çünki get-gedə mən yedikcə qalxır göyə. Get-gedə çoxalır. Belə bir şeydir. Buxar da çıxır, görürsünüz. Aç olanda yemək olar yəni. Əgər yemək tapmasaz, əlinizdə bir dənə su varsa qaynar, içinə töküb yiyə bilərsiniz. Qobunda yiyeyim. Birazdan yiyərəm. Zəhmət olmasa mənim digər yeməyimi gətir və öküzün bu nə baqardır bu? Gör nə var içində? Zubatiska. Yəqin deyir, bu ancaq dişimizin dibində qalacaq. Bu boyda pul verimiz dişimizin dibində qalacaq. Bundan da dişinizin dibini təmizləyərsiniz. Mən belə düşünürəm ki, yəni budur, bu firmadır. Yəh, görək. 21-ci, oxuya bilmədim, üstü nədir? Daha doğrusu yazmıqlar heç öküzün harasıdır, amma öküz ətlidir, onu bilirəm ki. Bunun dadı yaxşı olmasa... Öküzün başı zadı deyil bu görə, harasıdır bunun? Nə də yazmayıblar. Tərkibini yazıblar ancaq. Bəlkə bacıma yedirdim birinci. Öküzü açdım, gəl öküz yeyək. Öküzü açdım, amma öküzdən müfunət bir iyi gəlir. Deyir, salfetdə yatırmışam, bir də qusarsan. Yeməyim də hazır. Oy, bir dənə pisiyi gəlir bununla, çox pisiyi gəlir. Bəlkə yemeyin. Bəlkə birinci səhv verim. Əmin deyiləm. Əmin deyiləm. Qovmur axı bu. Ay, oğla, çox getdi ağlama. Gözü qoydum. Əçim edib fərdi. Öküzün arası bilməmi, məsələ odur. Ağzımıza... Bu ne daha? En çok pul buna vermiştim. Allah kahretsin. Rədilə. Bu ne? Bu ne hiç yok. Öküzün harasını yedim bilmirəm. İnşallah bu yaxşıydı. Allah qıb, bu sefer kusarım bura. Yaxşıdır. Bunun üstünə əslində su da tökə bilərsiniz, süd də tökə bilərsiniz. Mən südü sevdiyimə görə süd tökdüm, tökdürdüm. Dadına baxın. Mmm. 45 qəpik almışdım, çox qəşəkdir. O bilməm neçə manata aldım, öküz ətindən qat-qat gözəldir. Bəzən yeyərəm, zəhmət olmasın. Möhtəşəm öküz ətindən sonra bunu da qoyduq qırağa. Qaldı. Öküz ətindən sonra sizə demişim ya, burası batiska qoyublar, ki, şey yap, diş təmizləmə çöp qoyublar. Diş təmizləmək. Bu ona görə idi ki... Boğazınızdan çıxarda yeriniz. Yox. Bu ona görə idi ki, siz ona o boyda bir pul verdiniz. Burada enayi yazılmışdı da, verdiniz. İndi bundan da o dişinizi qurtsalan, heç olmayıb, dişinizdəkilər dırnağınızı xarab edib çıxartmayın. Keçik Ariel'nin təzə çiyələhli gələn növünə. Çeyləkli Ariel. Mən Ariel adətən sevmirəm. Amma ki,
Bu hissiyatını keserim bizim. Arıyorum adetən sevmirəm. Ama çaylı helisi nətər olur onu da bilmirəm. Məni öldür. Mən bu satma sapan məhsullara bu qədər pul verməzdim. Yaxşı ki bu videonu çəkdim və indiyə qədər niyə vermədiyim də məlumdur. Yəni Ariyo sevənlər yeyə bilər. Yəni mən Ariyo sevmirəm adətən. Adi çəyələk belə qarmaqarışıq çəyələk adı gəlir. Pis deyil amma. Keçək. Çox az qaldı amma ürəyim bulanır. Nə üçün? Yox, bundan içəcəm yaxşı. Marakuya sokudu. Böyle içinde nöqtəciklər, dənəciklər var. İnşallah dadlıdır. Midem kaldırma. Haydi baxayım. Çok qəşəng iyi gəlir. Bir çıx görüm səndə. Oy. Aha. Deməli. Belə etdim içim sizin şərəfinizə. Haydi canlarım şərəfə. Aa, çok kaşaydı. Bunu pulu verip alarım. İçinde dənəcikler var. Hal-hazırda dilimlerdi. Sanki meyve. Yani bunun başka növler de var. Çeyrek falan da var idi. Ama ki necə deyim. Çeyreğin dənəcikleri necə olar onu bilmirəm. Bu dənəcikli meyvədi misal üçün. Üstünde dənəcikli de görürsünüz. Ekzotik meyvədi. Marakuya. Ona göre denenciyi var. Ama kaşaydı, mühteşemdi. Benim yemeğimi arkada niye yiyirsem, ben onu video kadarından sonra yersiydim. Ağzımdan ölüyorum hemen. Paçıpsımız var, böyle kolalı. Bence yaxşı olur. Bilirsiniz ne deyim? Bilmiyorum, getmişsiniz ya yok. Şey, kendilerinde olur ya jelibonlar. Böyle kalın jelibon. Ay, işlemek olmadı mı? Aslında dişlemeyi asanda olsaydım bol bol kola da gelir. O kola sokundan 2 manat verdiğim kola sokundan daha çok kola da gelir. Dişinizi kırabilirsiniz. Ehtiyatlı olun. Ne olur bunları içmeyeyim de. Allah kusacağım. Gelin bunları saklayalım. Ben içi bunu ayrıca story'da size deyirəm ki necədir. Buralarına göre koydum. Bunları saxlayayım. Story'da her defa içip göstereyim. Çünkü vallahi midem hesabından öyledim. Şirin, acı, tuz, öküzün harasını bilmedim yedim. Bərbat. Ama en sevdiğim ünlü olarak neydi? Bu mühteşem. Mütləq alacağım tezden. Bu zaftırıqda yiyebilirsiniz. Bu çok lezzetlidir. Suharikdir. Al sen de ye. Orada ne verir? Mən niye vermem zeyimi? Çok lezzetlidir. Bunu sen vermeyeceğim. Senin adından aldım. Özüm yiyeceğim. Bu çok mənasız, dadsız, duzsuz. Bunu yerim. Pis deyim. Yani yiyə də bilərsiniz, yemeyə də bilərsiniz. Arada yiyə bilərsiniz. Bu qəşəkdir. Ama bu kadar pul verməyə dəyməz. Normalde saçaq pendiri al. Buyura bilərsiniz. Bu əladır. Bu əla. Bunu atıram biraz. Mənasız. Bu olar. Loltunda midəsiz əmi. Türklerin sözü var, mədəsiz. Hakikaten onlara bak. Şirin, acı, tuş üst üste girer. Kaldıysa tatlı olur. Gel ondan da bir tane batırım yiyeyim. Şöyle. Çok da şehrim. Valla. Menden o. Başka neyim kaldı? Bu da ne? Oraya o. Bildiğimiz oraya. Bu. Bunu harada görsəz uzağından kaça kaça keçimde yanından. İyiz adı gələr birden ürəyimiz qalxar. Çox bərbat bir şeydir. Ama bu qəşəkdir. Bunu da yiyə bilərəm. Yiyirəm. Nəysə. Videomuz bu qədər idi. Yəni yalnız mən... Həliyəm. Yaxşı. Yalnız mən bu qədərini tapa bildim. Çünki tapdıqlarımı ancaq marketlərdə tapa bildim. Əslində istəyirdim videonun vlog şəklində çəkim. Aldıqlarımı da göstərim, qiymətlərini də göstərim. Amma ki, alınmadı. Çünki marketlərdə icazə yoxdur çəkilişə.
Məcbur bu tərzdə çəkəsi oldum. Başqa nə tip, nəyin dadını yoxlamağımı istəyirsinizsə, altdan qeyd edin. YouTube kanalıma buralardan bir yerlərdən qoyacağım. Abunə olun. Instagram adımdan YouTube adım eynidir. Və hər həftə səhifəmdə yarışma olur ki, aktiv izləyicimə görüşüb hədiyə verirəm. İnşallah görüşmək ümidiylə. Axşam xəstəxanada olmasam, sizə videonu yükləyəcəm. Sağ olun, salamat qalın.